Elimizə bahar gəlir. Xalqımız Novruz bayramını qeyd etməyə hazırlaşır. Təbii ki, bayram dedikdə üzümüzü güldürən və ən əsas məsələlərdən biri də qeyri-iş günləridir. Ölkəmizdə rəsmi olaraq martın 20-sindən 27-sinə dək iş olmayacaq. Bəs asan xidmət mərkəzlərində necə? İşlərini asanlaşdıranların nəzərinə asan xidmət və asan kommunal mərkəzlərində isə martın 20-sindən 24-nə dək qeyri-iş günü olacaq. Yəni siz artıq martın 25-indən mərkəzlərə üz tuta bilərsiniz. Qeyd etdiyim məsələlər 26 asan xidmət mərkəzinə aiddir. Çünki 3 saylı asan xidmət mərkəzi təmir bərpa işləri ilə əlaqədar müvəqqəti olaraq fəaliyyətini dayandırıb və siz də bu müddət ərzində digər asan xidmət mərkəzlərinə yaxınlaşa bilərsiniz.